Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billah el-aliyyil azim. Əziz və dəyərli əhl-beyt sevənlər, bu ayda Allah tərəfindən sizə qismət olan oruclar, namazlar, gördüyünüz xeyir işlər, verdiyiniz iftar süfrələri Allah tərəfindən Əli əleyhisselamın hörmətinə qəbul olsun. Və inşallah bir gün sonra birinci Qədir gecəsidir və tarixdə bu Qədir gecəsi həm də Həzrət Əli əleyhisselamın zərbətlənən gecəsi kimi qeyd olunub. Əhl-i Beyt sevənlərin üzərində olan başlıca vəzifəsi bu gecədən etibarən ta Əli əleyhisselamın şəhadət gününə qədər matəm və Əmir-ül-Möminin şəhadəti münasibəti ilə əza halında yaşamasıdır, əza ruhiyyəsində yaşamasıdır ki, necə ki bir qul həqiqətdə öz ağasının məzlumcasına şəhadətini dərk eləyən, məzlumcasına şəhadətə çatan ağanın müsibəti ilə ən azından bu bir neçə gün ürəyi döyülməlidir. Niyə? Çünki əgər bir ürəkdə Əli eşqi, Əli məhəbbət olsa, Əlinin məzlumiyyəti, Əlinin şəhadəti ona rahatçılıq və sevinç gətirməz. Və hamımızın bildiyi kimi bu illəri istisna olaraq bizim milli bayramımız da bu şəhadət və əza günlərinə təsadüf edir. Əhl-i Beyt imamlarından olan 11-ci məsum imam buyurur ki, kədərli, qəmgin bir şəxsin yanında fərəhlənmək, fərəh, sevinç biruzə vermək ədəbdən deyil. Və məntiqə əsasən ağıl da elə bunu hökm edir ki, ağ ilə qara bir-birinə qarışa bilməz. Matəm hissiyatı, matəm necə deyərlər, qəmi, qüssəsi bayram sevinci ilə bir qəlbdə, bir ürəkdə yer ala bilməz. Bu baxımdan gəlin bu illəri istisna olaraq sözün əsl mənasında heç bir bəhanə gətirmədən, hətta bişir düşürdən bu bayramın ki illər boyu biz milli adət ənənə olaraq bir şirniyyatı bişirilir, şəkər burası, paxlavası, şorqoğalısı, xonsası. Hətta bunları da bu illəri süfrələrimizdən kənara qoyaq və bəhanə gətirib deməyək ki, mən paxlava, şəkər bura bişirmişəm, imam ehsanı verirəm, imam süfrəsi verirəm. Şəhadət əza günündə adətən şirniyyat, şirini paylaşılmaz. Və inşallah Teala bir il əgərləri biz bu günlərdə şəkər bura, paxlava yeməsək, onunla bizim imanımıza da bir zərər gəlməz. Əksinə, zamanımızın imamı olan İmam Məhdi əleyhissalatu vəssalamın əzasına özümüzü qoşaq, mənəvi cəhətdən İmam Zaman əzasını gözümüzün önünə gətirək və görək ki, doğrudan da bir fikirləşək, tədəbbür edək. Görəsən İmam Zaman əleyhissalam Cəddi Əmir-ül-Möminin ağanın əza şəhadət günlərində öz süfrəsində şəkərbura, paxlava, qoğal, xonça bəziyib ortaya qoyar ki, deyər bu mənim cəddimin məzlumcasına şəhadətə getdiyi bir gündə mən ehsan süfrəsi verirəm. Gəlin bu alladıcı manevrlərdən xaric olaq və həqiqətdə də bu əza günlərində matəm saxlamaqla İmam-ı Zaman əleyhisselamın o matəm halında etdiyi duaları özümüzə tərəf cəlb edək, cəzb edək və o dualar inşallah bizim halımıza aid olsun, halımıza şamil olsun. Çünki bir məsum, bir kəsin haqqında dua eləsə bir cümlə,
o dua onun hem dünya hem ahiretine yeterli olar, kifayet eder. Odur ki Allah'a and veririk. Karşıdan gelen Əmir-ül-Müminin Əli əleyhisselamın şəhadət günlərinə, matəm günlərinə Allah bu gündə bizləri həqiqi əzadarlardan qərar versin. Allah qəbul etsin.